Bayaq verişimizin əvvəlində Balova müəllim məlumat verdi. Dedi bu mahnını oxumaq istəyərkən həmin konsertdə sizə hətta hədə qorxu gəlmişlər. Bir şey demədiniz Balova müəllim? Qorxumdan getdim rayona, mənə dedilər ki, sənin başın ağrıyacaq. Qırağda mənə dedilər, məni dal qapıdan yola saldılar. O hansı ki mənə belə elədi ki. Bilmədiniz o kim idi? Yox, mən dedim axı bayaq, dedim ki, buranın inzibatçılarını mən tanıyırdım. O Yaşıl Teatrın rəhbərliyini tanıyırdım. Onlarla mən bir neçə saat ərzində söhbət edirəm. Bu adam qəribə bir adam idi. Belə baxdım buna, gördüm belə vəzifəli bir adama oxşuyur. Birdən mənə dedi ki, sən nə oxuyacaqsan orada? Belə baxdım. Biraz məndə elə şeydə tez-tez reaksiya verirəm. Yəni dedi, sənə deyim ki, sənə nə? Sonra gördüm, yox, bu çox Oddalovludur. Çox ciddi soruşur. Dedim, oxuyaram. Yox, əvvəl istədim deməyəm. Mikrofonu yaxın tutun. Əvvəl istədim deməyəm. Dedim, qorxdum, dedim, bəlkə də bunun konsertimi ləğv etdirəcək. Mən o vaxt başa düşürəm, axı, konsert gedir, o necə ləğv etdirə bilər? Dedim, mən anadan oxuyuram, sevgidən oxuyuram, vətəndən oxuyuram, bir də Qarabağdan. Dedi, Qarabağdan oxumayacaqsın. Dedim, başa düşmədim, niyə oxumayayım? Dedi, sənə deyirəm, Qarabağdan oxuma. İndi mən, ağalar, elə bildim ki, mən desəm ki, oxuyacam, konsertimi dayanacaq. Özü də AzTV-ni göndəriblər, bütün heyətlə çəkirlər. Güya insanları biraz, onların əhval rüyəsini dəyişək, 6 aydan sonra olur. Bəli, bəli. Dedim, yaxşı-yaxşı oxumayacam. Çıxdım səhnəyə, bütün mahnıları oxudum. Dedim ki, indi də Qarabağ haqqında mahnı gələndə gördüm, elə belə baxdım, gördüm, belə mənə belə edir. Belə edir, belə. Yəni, sənə başını kəsərəm. Mən nəsə mahnını oxudum, qutardım uşaqlara, dedim ki, ansambla. Hələ onu helə deyib elə oxumuş, sənə gör, onu belə edə sevmiş də qararmış. İnsandakı cəsarətə baxam. Ansambla dedim ki, məni dal qapından ötürün, gəlin, məni buradan çıxardın aradan. Çıxardın aradan, dedin, nə olub, dedim, mən sonra deyəcəm sizə. Ağalar, bir 5-6 ay görünmədim qorxumdan, getdim rayona. Çox şey bilirəm. Tofiq Bayram, Qarabağ. Çox şey mənim bu sinəmdə dayanıb. Əslində, Balğan müəllim, bir şey deyəcəm.